Köhnə bina, təzə təmir. Dəyərli müştərilərimiz, Heydər Parkının tam yanında, yaxınlığında, cəmi 50-60 metrliyində. Köhnə binadır, amma təzə təmirdir. Yarı əşyalı, yerçəkən skvaznoy bir mənzilimiz satışa çıxdı. Qiymət də əla qiymətə. Mərkəzdə bu qiymətə 2 dənə 3-ə qeyri-mümkündür. Mənzilimizin qonaq otağıdır. Mənzil sahibi şəxsi üçün təmir edilibdir, satış üçün məqsədli deyil. Ara kəsməklə belə, gəl bəri əziz qardaşım, iyi qoxu gəlməsin deyə vitraj pəncərədən yığılıb belə deyək. Qoxunası mətbəxi, mətbəxdə kermaqransiyalar isti döşəmədir. Mərtəbə ideal 5-in 3-ü orta mənzildir, küncə düşmür. Mənzilimiz yerçəkən skvaznoy bir mənzildir. Gəl bəri əziz qardaşım. Bax burada əsas giriş hissəsi geniş yataq otağını çəkək. Burada geniş yataq otağımız var. Qiymət də bəri başdan deyim. 66 kvadrat 112 minə 2 otaqdan 3 otağa düzəlmədir bu mənzilimiz. Gəl bəri bir daha əziz qardaşım. Deməli, əsas giriş hissəmiz girişdə solda hamam sanzeli. Mənzilə 1 manat da xərc tələb eləmir. Yəni səliqəli, yaxşı vəziyyətdədir və sonuncu uşaq otağından sizə tanış edeyim. Burada da öz pəncərəsi yerində 2 otaqdan 3 otağa düzəlmə bu mənzilimiz 112 min əla bir qiymətə satışa çıxdı. Və Heydər Parkın tam 50 metrində. Allah alana da satana da xeyir versin. Günün istənilən vaxtı baxmaq olar. Bir saat qabaq xəbər eləyə bilərsiniz. Bugünlük bu qədər. Sağ olun, var olun.